Bugün Bakının Şüvəlan qəsəbəsində polis əməkdaşlarını qətlə yetirən şəxs atışma zamanı anasını sipər edib. Referans az məlumat verir ki, bu haqda Baku TV-nin hazırladığı video sujetdə qeyd edilib. Əlavə edək ki, keçmiş məhkum 1986-cı il təvəllüdlü Rövşən Oktayoğlu Allahverdiyev iyunun 24-ündə polis əməkdaşları tərəfindən saxlanılarkən silahlı müqavimət göstərib. Belə ki, o, polis əməkdaşlarına mani olmaq məqsədilə ailə üzvlərini önə verərək yayınmağa və cavab tədbirlərinin qarşısını almağa cəhd edib. Yaranmış vəziyyətdən istifadə edərək Lancaster markalı OF silahından atəş açaraq 3 polis əməkdaşını və bir mülki vətəndaşı qətlə yetirib. Allahverdiyev polis əməkdaşları tərəfindən zərərsizləşdirilib. Rövşən Allahverdiyev kimdir və niyə axtarışda olub? Yeni Sabah Axaraza istinadla məlumat verir ki, aprel ayında Bakı sakini Abbas Dadaşov əmlak məsələləri dövlət xidmətinin rəis müavini Rüstəm Şahbazovun qardaşı Teymur Şahbazovdan şikayətçi olduğunu bildirib. Afina açıqlamasında bildirib ki, Teymur Şahbazov qardaşının adından və mövqeyindən sui-istifadə edərək Sumqayıt şəhəri Koroğlu küçəsində Əmlak Komitəsinin Sumqayıt şöbəsinin yaxınlığında yerləşən 68 sot boş torpaq sahəsinin sənədləşdirilməsi üçün ondan külli miqdarda pul alıblar. Şahbazov şikayətçini Rövşən Allahverdiyevlə birgə aldadıb. Abbas Dadaşovun sözlərinə görə ondan üst-üstə 236 min manat pul alıblar. Şikayətçinin sözlərinə görə Rövşən Allahverdiyevlə bağlı Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsində cinayət işi açılıb. Ona qarşı Cinayət Məcəlləsinin 178-ci maddəsinin 2, 1, 2, 2, 3, 4-cü hissələri ilə ittiham irəli sürülüb. Dinin xəbərində göstərilir ki, axtarışda olan Rövşən Allahverdiyev bundan öncə dəfələrlə məhkum olunub. Onun bundan öncə Cinayət Məcəlləsinin hansı maddələri ilə mühakimə olunduğu haqda məlumat yoxdur.